Salam dəyərli Yusif Əmlak izləyiciləri. Sizlər Romanov Şuşa şəhərciyindən Araz marketin yaxınlığından salamlayıram. Sizlərə bax beləncə 2 sot torpaq sahəsinin içində 3 otaqlı, tam təmirli həyət evimizi sizə təqdim edirəm. Həyət evimiz mərkəzi yola dayanacağa tam yaxın ərazidə yerləşir. Evimiz tam yaşayışın içindədir. Evimiz o belə daxil olanda koridor sistemidir. Keyfiyyətli materiallardır. Bax gördüyünüz kimi hamam sanzer tam hazır vəziyyətdədir. Deməli, isti pol. Bura bizim birinci yataq otağımız, dəyərli izləyicilər. Evimiz qoşa daşla inşa edilibdir. Keyfiyyətli materiallardan istifadə olunubdur. Ağ qapılar. Bax gördüyünüz kimi bura bizim ikinci yataq otağımız. Yolun tam yaxınlığındadır. Yəni yola yaxın kim ev istəyirsə bizlə əlaqə saxlasın. Şərh bölməsinə də fikirləriniz mənim üçün önəmlidir. Fikirlərinizi qeyd eləyin. Etiketləyin, videomuz kəşfətə düşsün. Bax buradakı deməli studiya, qonaq otağı, burada mətbəximiz. Dəyərli izləyicilər, evimizin start qiyməti 64 min manatdır. Real alıcı olsa endirim evin sahibi tərəfindən olacaq. Kimi maraqlı olsa bizlə əlaqə saxlasın. Nömrəmiz səhifədə qeyd olunub. Diqqətiniz üçün təşəkkür edirəm.